20 yanvar faciasının 26. il dönümüyle əlaqədar paytaxtda bir sıra tədbirlər keçirilib. Azər Yol Servis Açıq Səhmdar Cəmiyyətində 20 yanvar faciəsinin 26-cı il dönümünə həsr olunan anım mərasimi keçirilib. Əvvəlcə faciədə və vətənimizin azadlığı, suverenliyi uğrunda canlarından keçmiş Azərbaycan oğullarının və qızlarının əziz xatirəsi bir dəqiqəli sükutla yad olunub. Tədbirdə çıxış edən cəmiyyətin sədri Salih Məmmədov Azərbaycanın azadlıq və müstəqillik uğrunda mübarizəsi tarixinə qəhrəmanlıq səhifəsi kimi yazılmış 20 yanvar faciəsindən danışıb. Bildirib ki, Sovet İmperiyası 1990-cı ilin yanvarın 19-undan 20-sinə keçən gecə Bakıda görünməmiş vəhşiliklər törətsə də, günahsız insanları qətlə yetirsə də, xalqımızın azadlıq arzusunu boğa bilməyib. Həmin günlərdə yenə də xalqımızın nicatına ümumilli lider Heydər Əliyev yetişdi. Heç bir təzyiq və terrordan qorxmayaraq Azərbaycanın Rusiyadakı daimi nümayəndəliyinə gələrək faciənin səbəbləri və günahkarları barədə dünya ictimaiyyətinə məlumat verdi, xalqla birgə olduğunu göstərdi. Tədbirin sonunda 20 yanvar hadisələrinə həsr olunan sənədli film nümayiş etdirilib. Yasamal rayon icra hakimiyyəti də 20 yanvar faciəsinin 26-cı il dönümünə həsr olunan tədbir keçirib. 20 yanvar memorial abidə kompleksi